vurma lazımdır. Dostu da düşmene de. Ama gerek dostun da düşmenin de layaqatlı olsun. Ben Azerbaycan'da bir kiçik icma da görürüm. Onlar bu devletin suyunu içir, havasını udur, çöreğini yiyir ama özüne tüfürürler. Kıbrıya göre özür istedim. Onlar Azerbaycan'ın başını gelen her pis hadiseden bayram düzelir. Yaxşı günlerimizi ise qara bağlayırlar. Qarabağla karıştırmayın. Hele de manatın mezemesi bir çoxlarının dilinden düşmür. Az qala bu adi iqtisadi əməliyyatı devletin xalqına karşı çevriliş cəhdi kimi qiymetlendirenler var. Bir sıra dırnağarası dostlar ise benim manatın kursuna korreksiyayla bağlı son hesabatımı ya doğru anlamayıblar ya da özlerine sərf edeceği tərzi təfsir edirlər. Bəli, benim çıxışımda valutamızla bağlı yaranmış vəziyyətə tənqidi yanaşma var idi ama bu yanaşma yalnız onunla bağlı idi ki cəmiyyət bir müddət informasiyasız kaldı ve bu da öyle haqqında danışdığım ağzı köyüşeylərə şərait yarattı ki cəmaatın məlumatsızlığından istifadə eləsin. Hamısı bu. Yani benim çıxışımı qara ağızlılar öz dillerinden ifraz eləməsinler. Mən yaxşı bilirim ne deyirəm, kime deyirəm. Hər halda bu dövlət bizimdir. Onun manatını da korumaq, uğrunda döyüşmək borcumuzdur. Lazım gəlsə son qəpiyinə dək. Manatın kursunun tənzimlənməsi bunun ətrafında baş verən proseslərə iki cür yanaşmaq mümkündür. Birinci yanaşma adi bir sakinə məxsusdur. O sakini ki, mədəsini düşünür, yaxınlarını, qohum-əqrabasını, onların lokal ehtiyaclarını fikirləşir və bu istinad nöqtəsindən tartınır. Əlbəttə, onu başa düşürük, amma əminik ki, bu düşüncə ər köməkləşmiş, cəmiyyətin yalnız yaxın məsafəni, adi bir göz ərazisini görə bilən insanlarına aiddir. Bəxtiyar Vahabzadənin sözləri desək, öz qohum-əqrabasını xalq, yaşadığı mənzili isə dövlət bilən kəslərə. Çölü vatı balıq güdən ac balıqçılar kimi sahilə oturub dövlətin problemli gününün nə vaxt başlayacağını gözləyənlər də var. Görün neçə illərdir ki manat sabitdir. Vətəndaşımız dolara, avroya yox, öz milli valyutamıza inanır. Gürcüstanda, Türkiyədə, İran İslam Respublikasında Azərbaycan manatını asanlıqla dəyişmək olur. Bu vəziyyətə adət eləmiş konformist vətəndaş günlərin bir günü dövlətin öz gələcəyi, inkişafın amin attığı adımdan özünə məxsus nəticə çıxarır. Ümumiyyə ilə gəlir ki, bu nədirsə çox pis bir şeydir. Manatını doların ayaqları altına atan belələri vətəni qürbətə dərhal dəyişməyə amadədirlər. Bəli, bu proses ağırlıdır. Ola bilsin ki, kimlərsə bunun ağırlığını hiss edir. Amma islahatlar nə vaxt və kimə asan olub ki? Manatın yeni kursu onun real qiymətini əks etdirir və bu imkan verir ki, dövlət öz büdcəsini qorusun. İqtisadi təhlükəsizlik üçün immunitet yarada bilsin. Dünyada, Avropada gedən prosesləri Azərbaycan vətəndaşının hiss etməməsi üçün dövlət ən riskli addımlara belə gedir. Elə buna görə də qlobal böhran şəraitində manatın kursunu sabit saxlamaq getdikcə daha bahalı həzzə çevrilirdi. Dövlət buna görə günlük miqdarda itkiyə yol verirdi. Bir var, bir nəfərin marağı, bir də var dövlətin. Bugün neftin qiyməti düşüb və fasilələrlə düşməkdə davam edir. Neftin qiymətinin dövlət büdcəsində xüsusi çəkiyə malik olduğu Azərbaycanda isə bu faktor nəzərə alınmalıdır. Əks təqdirdə Azərbaycanın valyuta ehtiyatları ciddi zərbələrə məruz qala bilərdi. Manatın düzəlişi ilə dövlət heç bir strateji layihəsini təxirə salmayıb. Bütün xidmətlər, sosial layihələr gündəlikdədir. Necə deyərlər, dövlət öz yolunda gedir. Mən burada xüsusi bir məqam üzərində dayanmaq istərdim. Manatın bərkiliyi dövrlərdə idxal daha aktual idi. İndi artıq dövlət inkişafının məhz o mərhələsinə gəlib çatıb ki, burada söhbət ixracı hesablanmaqdan gedir. Manatın kursunun dollarla düzlənməsi nə qədər investor üçün göydən düşmədi. Bu isə həm də yeni iş yerlərinin açılması deməkdir. Beləliklə, vətəndaş daxili alveri bir dükan ticarətini düşünürsə, dövlət beynəlxalq ödəmə miqyasında fikirləşir. Bir qədər uzağı görmək lazımdır. Dövlət institutları hər cür möhtəkirliyə, sui istifadəçiliyə qarşamansız olmalıdır. Bizim tənqidimiz yalnız informasiya və izahat işlərinin lazımınca aparılmaması ilə bağlı idi ki, bu da bir problem olaraq aradan qalxmaqdadır. Kimsə unudursa ki, Azərbaycanın mülki vəziyyəti məhsələ bu hakimiyyətin əl işidir. Bütün uğurların inkişafı mürfi hüququ bu dövlətə, onun prezidentini və komandasına məxsusdur. Qoy, unutsun, bu bizim problemimiz deyil. Biz dövləti və var dövləti bir-birindən yaxşı ayıra bilirik. Bizim ehtiyatlandığımız yalnız ona yönəlir ki, məlumatsızlıq şəraitində kimlərsə şayələr yarada və onun yayılması üçün mümbit zəmin tapa bilər. Qarşısına alaq və salam. Gəlin səmimi olaq. Sənin oturu can verməyə cümlə qadir izləyən biz, nəcə birdən-birə 5-6 manatdan keçməyə can çəkirik. Dövlət bu gün öz büdcəsini qoruyur. Bəs bu büdcə kimindir? Elə bizim deyil. Hökumətin manatın kursunu dəyişməkdə bir məqsədi də, əslində əhali qarşısındakı öhdəlikləri yerinə yetirməkdir. Maaş və pensiyaların ödənilməsində artıq heç bir problem olmayacaq.
5-6 manatı itirmemek için az qala dövləti dolarını ayaqları altına atmağa hazır olmaq kişilikdən deyil.